Niyaməddin Musayevin qızı Röya müğənni Qumralın ifasını YouTube-dan sildirib. Bu barədə o, Tarixin Bir Günü verilişində danışıb. Qumral Dünya Sənin, Dünya Mənim mahnısının silinməsinə dair deyib. Mənə dedilər ki, Röya xanım sildirib. Onunla yaxın olmuşuq, çörək kəsmişik. Yazdım, məni blok atdı. Maraqlıdır ki, niyə mən? Mən də əziyyət çəkirəm. Röya xanım isə mahnının səhv oxunduğunu bildirib. O mənə heç nə yazmayıb. Sizdən xahiş edirəm, bu cür qalmaqallara sövq etməsinlər. Özümə də, atama da sığışdırmıram. Atama dedim ki, əgər bu söhbət açılsa, efiri tərk et. Bu barədə onunla 2 saat danışmışıq. Qumralın çıxışına baxdım. Atama dedim ki, icazə verməyəcəyəm. Çünki atamın mahnıları ilə bağlı müəllif hüquqları məndədir. Mahnıda cütlənmiş əvəzinə cütləşmiş dediyi üçün bunu etmişəm. Həm də o xanım ümumiyyətlə icazə almayıb. Müəllif hüquqları qorunur. İşimizə peşəkar yanaşmışıq. İcazə alınmalıdır.